Salam şagirdlər. Bugünkü videomuz məzunlar üçün olacaq, sabah imtahan verəcək məzunlar üçün. İndidən hər birinizə uğurlar arzulayıram. İnşallah yaxşı nəticə əldə edəyərsiz. E, video çox uzun olmayacaq. E, əslində ən son atdığım videoya hər kəs baxa bilər, böyük bir video idi, 49 dəqiqə. Orda istədiyim, tam olaraq demək istədiyim hər şeyi izah edmişəm. E, sadəcə sizə son olaraq nə deyə bilərəm? İmtahanda nisbətən Ə özünüzü sakit saxlayın. İngilis dilində mətn və listeningdə diqqətli olun. Mətnə yaxşı oxuyun. Suallara diqqətli olun, xüsusilə açıq suallara diqqətli olun, çünki ə, son imtahan nəticələri 11-ci siniflərin son imtahan nəticəsi bunu göstərdi ki, dim biraz açıq suala bal verməkdə çox diqqətli davranır, titiz davranır. Yəni yaxşı yüksək bal istəyirsinizsə də açıq suallara çox həssaslıqla yanaşmaq lazımdır. Dinləmədə də yəni ki, dinləmə başlamamışdan əvvəl dinləməni yaxşı oxuyun, xüsusilə də açıq sualları yaxşı oxuyun. E, Mətnin başlığını seçəndə diqqətli olun. Məsəl üçün e, təxmini deyirəm. Məsələn Leonardo Da Vinci bir rəssamla bir sizə deyək ki, mövzu düşdü. Rəssamın adı varsa 100% o adı səhv verəcəklər. Çünki mətnin başlığını e, gizli şəkildə verirlər. Məsəl üçün yazır məşhur rəssam. Leonardo Da Vinci versə, ondan sonra yazır məsəl üçün ailəsi, həyatı. Bu da səhv çıxır. Yəni Leonardo Da Vinci-nin özündən bəhs edən mətndə ailəsi götürmək olmaz. Mətnin başlığını diqqətlə seçin. Və mətində hardly kimi sözlərə diqqət edin. Hardly məsəl üçün inkardır. Çox adam onun inkar olduğunu bilmir. O cümlənin mənasını dəyişdirir. Yəni belə yerlərdə diqqətli olun. Qrammatika da ən çox nə düşə bilər. Qrammatikanı mən burda açmışam. Bu mənim özümün hazırladığı kitabdır. Şagidlər üçün 160 səhifədir cəmi. Mən bir-bir kitabın içini birinci fikirləşdim. Əsas yerləri sizə fırlayım, göstərim, qrammatik qaydaları. Həmin video çox uzun çəkəsi idi. Ona görə onu göndərmədim. Bə burdan belə ümumi danışacağam mən sizlər üçün. İlk dərsimiz isim dərsi. İsim dərsinə şagidlər belə ehtimal edirəm ki, yiyəlik hal mövzusu önəmdə olacaq. Əlbəttə ki, hər bir yerdən gələ bilər, tək cəm isin filan. Amma yiyəlik hal daha həssas nöqtədir, ona çox diqqət eləyin. Xüsusilə də apostrof-estdən sonra gələn nitq hissəsinin isim olmasını vurğulamaq istəyirəm. İsim olmalıdır yiyəlik hal olması üçün. Başqa nitq hissəsi artikl belə sayılmır, isim olmalıdır. Kəmiyyət sözləri many-di, few-di cəm isimləşənir, much, little, sayıls men isimləşənir. A lot of, plenty of, enough-dılar həm cəm, həm sayılmanda işlənə bilərlər. Sıfat və zərfinin dərəcələri, adi müqayisə üstünlük dərəcəsi, göstəriciyə fikir verin və göstəriciyə uyğun dərəcə yazın. Məsələn, as as so, such, very varsa adi yazın. Then varsa müqayisə yazın. In, one of, however, have, have never və belə göstəricilər varsa üstünlük yazın. İndi adi dərəcə məsəl üçün big və yaxud da importantdır. Müqayisədə məsələn bigger və yaxud da çox əhəmiyyətli sözdə more importantdır. Üstünlükdə est və yaxud da most yazasınız. Amma armor, estmostu ikisini eyni vaxtda bir sözə yazmaq olmaz. Burda diqqətli olun. Sifətin üstündə z artiklı götürməyə yaddan çıxartmayın. Article dərsi. Böyük ehtimalla z artiklı düşər. Z artiklının istifadə qaydələri çoxdur. Özünüz diqqət edin. Sifətin üstünlük dərəcəsində işlənir. E, sıra saylarında the first və second işlənir. Diqqətli olun orada. Ölkələrdə filanı işləmir. Ölkəli, paytaxtlı, şəhərdə artikl işləmir. Amma su həvzələri, dənizlər, çaylar, okeanlarda işlənir. Əvəzlik dərsinə, əvəzlik dərsi isimlə də gəldi. Ola bilər sizə isim versinlər. Əgər məsəl üçün tək isim versələr, sayılan tək isim. He, onlar, every onlar, each onlar, nice onlar, ən azı onlar. Cəm isim versələr, az onlar, all, both onlar. Eee, no hər cür isimlə işlənir. Nan isimsiz işlənir. Bir də azs bitişdirsələr az isimsiz işlənməlidir. Sonra söz önü dərsi. Söz önü dərsi zəngindir. Daha çox in, at on düşür. Böyük zamanlarla, böyük e, məkanlarla inişdənir. Məsələn illərlə, aylarla, fəsillərlə, əsrlərlə inişdənir. Böyük ölkələr, ölkələrlə, kəndlərlə, şəhərlərlə inişdənir. E, əd saatlarla işlənir və əd bayram adları ilə e, D sözü olan hər yerdə onun işlənir. D sözü olan hər yerdə onun işlənir. Bir də əzbər ifadə düşə bilər. Məsəl üçün live tərk etmək sözüdür də də vaxta keçmişdə left olur. For ilə istənir. Leave for, left for. E, heç bir sözənindən istifadə edə bilər. Boşluq da ola bilər leave-də. Famous for, afraid of, good at, depend on, interested in, listen to. Belə diqqətli olun. E, qaydalı qaydasfədər az bilmək lazımdır öz yerində. Mürəkkəb tamamlıq üç qrup fel var. Let make-dən sonra tussuz məsəl gəlməlidir. E, tussuz məsəl yəni ki, şəkilçisiz forma, to olmayan format ə e, felin birinci forması verb 1. 2-ci e, qrupda 6 fel var. 4 dənəsi görməklə bağlıdır. See, watch, notice, observe. Bir də 2 dənə e, əlavə söz feel hiss etmək, hear eşitmək. Bu 6 feldən sonra yenə də ya tussuz məsəl gəlir ya da ki ing-li fel gəlir. Amma ing-li felin əvvəlində amizar yazmırsınız. Sadəcə ing-li fel. Sonra 3-cü qrup isə geri qalan bütün feillərdə onlardan sonra gələn feilə toğlu feil olur. E, i̇cbar növ, icbar növ deməyək ki 11-ci siniflərdə bu il düşmədi, amma düsturu have feili, get feilindən sonra cansız tamamlıq, ardınca da verb 3-dür. Feilin 3-cü forması. Kitablar participle 2-də yazırlar bu formanı. Eee, qısa cavablar so, nayzə. Əgər sizə təsdiq təsdiqdə bir cümlə veriliblərsə, siz ona so, also, to ilə cavab qaytarın. Və diqqətli olun. So olsa to nun olduğu cümədə inkar yazmayın. Yəni not yazmayın. E, neyzə e, inkarda verilsələr cümləni neyzə ilə, norla və bir də ezə ilə cavab verə bilərsiniz. Amma neyzə norun olduğu cümleye əlavə inkar yaza bilməzsiniz, çünki cümədə iki inkar edəcək. İki inkar olmamalıdır. Yəni burada diqqətli olun. Amma ezə olan cümə mütləq inkarlı olmalı. Cümlə tamamlamaq, complete the sentence bu dimi məşhur sualdır və çox salırlar cümlə tamamlamaq. Cümlə tamamlamaqı şagirdlər sualı cüməsi ilə çaşdırırlar. Cümlə tamamlayanda ən qızıl qayda budur ki, mübtədadan önə feil keçməməlidir. Mübtədadan önə feil keçə bilməz. Burda diqqətli olun. Sual cümləsində isə əksinədir. Interrogative sentence, sual cümləsində mübtəda önə feilə keçir. There is, there are rahatdır. There is-dən sonra tək isim, there are-dən sonra isə cəm isim. Keçmiş zamanda da was-dan sonra tək isim, were-dən sonra cəm isim. Gerund feili sifət demək eləyərlər ki, düşmədi 11-lərdə. Gerund nədir? ING-li feil. Nə zaman işlənir? Söz önlərindən sonra gerund işlənir. Və yadda saxlayın. Modal feillər, modal feillər çox düşür. Burada diqqətli olun. Mən tu ilə işlənən modal feillər hansılardı? Çox salılır. "O" tu ilə işlənməlidir. "have", "has", "have to", "has to", "have to" tu ilə olmalıdır. Bir də "to be able to". "Able"dən sonra "to" gəlməlidir. "Able to" ifadəsi. Geri qalanlarda "to" olmur. "Can", "must", "may", "should" belələrdə olmur, "to" olmur. Tərcümələrinə də fikir verin. Sonra uzlaşma, mübtəda və xəbər uzlaşmalıdır bir-birinə. Mübtəda təkdirsə xəbər tək, mübtəda cəmdirsə xəbər cəm. Burda önəmli bir şey var. Mübtəda nədir uşaqlar? Daha çox isimdir. Feyl xəbər nədir? Daha çox feildir. İsimləndə feilin tək-cəmi bir-birinə ziddidir. Məsəl üçün isim, yəni mübtəda S götürəndə cəm olursa, feil, yəni xəbər S götürəndə tək olur. Burda diqqətli olun. Each of the one of the buların xəbərini tək götürün. Each of one of. Sonra boysun xəbəri cəm olmalıdır. Sonra iki isim ard-arda datsa arda ikinci ismi xəbərlə uzlaşdırın. Ortada söz önü varsa birinci ismi uzlaşdırın. Belə. Bağlayıcılar, qoşa bağlayıcılar çox düşdü 11-lərdə. Nədir qoşa bağlayıcı? Məsəl üçün Aizə e, orla birləşir. Naizə norla birləşir. Both and-la. Və bunlar, bunları düzgün birləşdirin. Zaman formaları, zaman formalarının mən e, səhifəmdə böyük izahı var. 3 qayda ilə ə e, çox sadə, yəni ki, çox sadə bir yolla üç cür qaydədən yazmaq olar. Birinci qayda uzlaşmadır. Eee, indiki zaman gələcək zamanda uzlaşır. E, yəni keçmiş zaman e, ancaq keçmiş zamanda uzlaşır. Zaman bağlayıcıları önəmli qaydadır. If, when, while, after, before, as soon as, as long as, till, until, only, as by the time, since. Və bunlardan sonra, bunlar harda olsa, onlardan sonra will şəldi, would shoulddu have has e, plus verb 3 bitmiş zamanlar götürməyirsiniz bunlardan sonra. Sonra. Və bilə. bir də, bir də göstəricilərimsəcə last deyə versələr keçən il. Keçmiş zaman. Last year, last week keç keçmiş zaman. Next deyə next week, next gələcək zamandır. Everyday idi, always yurdalı bunlar indiki zamandır. Belə göstəricilərə də baxın. Məchum növ, məchum növün çevirmə düsturunu əzbərləyin. To be feili və üstəgəl verb 3. <coughs> to be-dən sonra verb 3. Verb 3 participle to fel sıfat. Yəni cümləyə baxın, əgər cümlədə fel indiki zamandsa, onu çevirəndə to be-dən amizar istifadə olunur. Sizə verilən fel keçmiş zamandsa, çevirəndə to be-nin was/were istifadə olunur. Əgər will şəl varsa, to be-ni artıranda artıq dəyişmir, olur be, will be, shall be ilə. Have has varsa, to be olur been, have been, has been formasında. Amizar was/were-dən sonra been yazılar səhvdir. Amizar was/were-dən sonra been yazılmır. Cümlə quruluşu 4 cümdə 4 cümələdə öbçə bilər. Məsəl üçün nəqli cümlə mübtəda xəbər tamamlıq zərflikdir. Təyin nəyə aiddirsə onun önündə. Mübtəda xəbər ardıcılığını götürün, düzgün götürün. Nida cümləsi votdan da başlayır, havla da başlayır. Hər ikisinin sonunda mübtəda xəbər olur. Amma mübtəda xəbəri çıxanda vot cümləsində giyərək isim qalsın. Hav cümləsində isim qalmır. Bir də vot cümləsindəki isim sayıla bilən tək isimdirsə "an" artiklu yazarsınız. Sayılan tək isim olsa Həvjünnəsində isə "a" e artiklu olmur. Mübtəda da isim olsa "the" artiklu yaza bilərsiz orada. Bu qədər. Eee, sual cümlələri çox düşür. Interrogative sentence. Sual cümləsində diqqətli olun ki, mübtədadan önə mütləq önə, i̇şte, keçisə, e, bir dənə köməkçi felə keçirməlisiz. Mübtədadan önə bir dənə köməkçi fel. İşdir, do, does, did keçsə, to do feili. Do, does, did-dən sonra cümlədə gələsi. Do, does-dən sonra birbaşa feil gəlmir. Bunu yadda saxlayın. Birbaşa feil gəlmir do, does-dən sonra ortada mübtəda olmalıdır çünki mübtədadan qabağa keçirək köməkçi fel. Amma dudazdən sonra cümlənin digər hissəsində mübtədadan sonra gələn əsas felimiz, əsas xəbərimiz mütləq v1 olmalıdır. Dudazdi beyninizdə imtahında letməyə kimi düşünün. Ondan sonra toxsuz məsəl işlənməlidir. Məsəl üçün speak olmalıdır, speaks olmaz. Spok keçmiş zaman olmaz. Speak toxsuz məsəl olmalıdır. Bu qədər şagirdlər. Mən indi başqa bir uzun video çəkmişəm əslında. Ona baxa bilərsiz. Mən indi bir öz kitabımdan da yenə də videomuz çox oldu, göstərmək istəyərdim. Eee, burada tərcümə etmək üçün, bəli, mətnin tərcümə etmək üçün önəmlidir, bağlayıcıların filan tərcüməsi. İndi mətn o qədər də məndə çətin olmaz. Mən sizə burdan başqa nə göstərə bilərəm? Bunu bir dəfə paylaşmışdım. Bax, burada bütün kəmiyət sözləri, əvəzliklər bir yerdədir, hər birisi bir yerdədir. Ə, və burada necə işlənir? Və burada şagirdlər bu sarı nöqtəni əzbəriyə bilərsiz saxlayıb. Burada zaman bağlayıcıları var. Və bu aşağıda mavi yerdə hansı zamanı göstəricisi nədir, ora baxa bilərsiniz. Sonra ə e, burada bir-birinə oxşayan sözlər var. Yəni çaşdıra bilən sözlər. Burada lay life feilləri var, bir-birinə oxşayan feillərdir. Burada baxa bilərsiniz. Buradan o yana artıq dərslərdir bir-bir sual cümləsi dərslisidir. Mən məsələn burada sual cümləsinin vacib qaydaları var bu hissədə. Baxa bilərsiz. Burada sual cümlələrinin tərcümələrinin hamısını bir yerə yazmışam. Tərcümələrini əzbərləyə bilərsiniz. Sonra sual cümləsinin quruluşu var burada. Başqa nə göstərim? Burda məçum növüdür. Məçum növü zamana görə məçum növünün dəyişməsi hər zamanda necə dəyişir? İndiki olanda əmizdar, keçmiş olanda vozvə Şərbildə bi olur. Bunları bayaq danışdım mən. Sonra eee bu zamana aidddir bu, zamanların hamısı burdadır. Sonra bağlayıcı dərsi var burada. Bağlayıcı dərsi var burada. Eee modal feillər var. Modal feillərə aid bu 3 qaydanı, bax burada 3 qayda vermişəm. Bu 3 qaydanı əzbərləyin üç qayda nazbəlin. Eee, soran, gerunt filan, sizə gerunt lazım olmaz. Cümlə tamamlamaq. Cümlə tamamlamaq çox düşür. Bax buranı oxuya bilərsiz. Bax burdan bura qədər oxuyun bu dərsi. Belə şagirdlərin inşallah hər şey yaxşı olar. Video nə qədər istəməsəm də mən çox uzandım. E, Saytıma girib əlavə videolarda baxa bilərsiniz. Hər birinizə uğurlar. Çox sağ olun.